Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı, rəssam Nigar Nərmanbəyevanın rəhbərliyi etdiyi yaradıcı rəssam qrupunun əsərlərindən ibarət sərgi təşkil edib. Vəchə Səmədova adına sərgi salonunda Çiçəklən Doğma Azərbaycan adlı sərgidə 17 rəssamın əsərləri qonaqlar üçün nümayiş olunub. Bu sərgini təşkil etdiyim üçün çox qürurluyam. Bu tələbələrimlə təşkil etdiyim ikinci sərgidir. Birincisi Qarabağ zəfərinə həsr olunmuşdu. Bugün isə ikinci sərginin açılışı oldu. Burada 200-dən çox əsər nümayiş olunur. Gənc fırça ustalarının tablolarında Azərbaycanla yanaşı bir çox ölkələrin yaz fəslindəki füsunkar gözəlliyi peşəkarlıqla təsvir olunub. Mənim ilk sərgimdir. Nigar xanım bunu mənə qazandırdığı üçün təşəkkür edirəm. Sərgidə bir çox tələbələr, Nigar xanımın tələbələri iştirak edir. Nümayiş olunan əsərlərdə rəssamlar tərəfindən milli dəyərlərimizin daşıyıcısı olan Novruz bayramı da öz əksini tapıb. Çıxış edənlər bu cür sərgilərin gənc rəssamlara böyük stimul olduğunu da qeyd ediblər. Qonaqlar tərəfindən böyük maraqla qarşılanan bu əsərlər onların yaradıcı dünyasından xəbər verir. Elvira Səfərli, Nərmin Qocayeva, Səhər Çağı.